Prezident İlham Əliyev əfv sərəncamı imzalayıb. Prezidentin imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamla ümumilikdə 154 nəfər əfv edilib. Sərəncama əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş. 63 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib. 52 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzasının çəkilməsi təxirə salınmış bir nəfər cəzadan azad edilib. Həmçinin azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 28 nəfər cəzalarının çəkilməmiş hissəsindən azad olunublar. Azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 3 şəxsin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Eləcə də islah işləri cəzasına məhkum olmuş 2 nəfər cəzasının çəkilməmiş hissəsindən, cərimə cəzasına məhkum edilmiş 4 nəfər isə cəzadan azad edilib. Həmçinin azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzasını çəkmiş 1 şəxsin məhkumluğu götürülüb.